Danışır Mahaçqala. Axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında Zöhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri vəzifəsini icra edən Vladimir Vasilyev Şimali Qafqaz İşləri üzrə Federal Nazir müavini Mikhail Razvojayev ilə görüşüb. Görüş zamanı Şimali Qafqaz İşləri üzrə Nazirlik tərəfindən Dağıstanda bir sıra proqram və investisiya layihələrinin tətbiqi çərçivəsində əməkdaşlıq perspektivləri müzakirə olunub. Vladimir Vasilyev Sumada və Tlərata rayon müdiriyyətliklərinin rəhbərləri Ənvər Hacı Veşidov və Rəcəb Rəcəbovla görüşərək bu ərazilərdə sosial-iqtisadi inkişaf məsələlərini müzakirə edib. Respublika rəhbəri vəzifəsini icra edən Vladimir Vasilyev Ana Günü və Dağıstan Qadınlar İttifaqı təşkilinin 25-ci il dönümü çərçivəsində təşkil olunmuş Dağıstanın gələcəyi anaların əlindədir başlıqlı təntənəli tədbirdə iştirak edib. Vasilyev öz çıxışında müasir cəmiyyətdə qadınların rolunu dəyərləndirdi və tədbir iştirakçılarına öz təbriklərini çatdırdıqdan sonra ölkənin 2017-2022-ci illərə qadın marağı üzrə milli strategiyasını açıqlayaraq Rusiya Federasiyası Prezidentinin ailə və analığın müdafiəsi çərçivəsində həyata keçirəcəyi tədbirlərdən söz açdı. Mən ümid edirəm ki, yaxın müddətlərdə daha bir nazir qadın təyin olunacaq. Bizə anaların, onların balalarını keyfiyyətli tədrislə təminlə ümidlərini doğrulacaq maarif naziri gərəkdir, deyə qeyd etdi. Vladimir Vasilyev uşaqların tərbiyəsində və ailə institutunun möhkəmləndirilməsində xidmətlərinə görə Rusiya qəhrəmanı Mutey İsayevin anası Yazimat Əhmədovaya ana ordenini təqdim etdi. Müvafiq mükafatla ölümündən sonra mərdlik ordeninə görə layiq görülmüş Marat Malçanovun anası Natalya Malçanova da təltif edildi. Respublikanın seçki komissiyasının rəhbəri Məhəmməd Dibirovun rəhbərliyi altında keçmiş müşavirədə 2018-ci ildə Rusiya Federasiyası prezidenti postuna seçkilərin hazırlığı ilə bağlı məsələ müzakirə olunub. 6-cı çağırış Respublika Xalq Yığıncağının 14-cü sesiyasında 29 məsələ müzakirəyə qoyulacaq. Beləliklə, deputatlar 2018-ci ilə və 2019-2020-ci illərin planlı mərhələsinə Respublika büdcəsi barədə qanun layihəsini birinci oxunuşda qəbul edəcək. Bu məsələ ətrafında məlumat verən İqtisad və Ərazi İnkişafı Naziri vəzifəsini icra edən Rayudin Yusufov, cari ilin 10 ayı gedişində Respublikada bütün makroiqtisadi göstəricilər dinamikasının müsbət olduğunu qeyd edib. O, gələn ilə büdcənin sosial istiqamətli olduğunu, Rusiya Prezidenti fərmanlarının tətbiqinə xərclərin və imkan daxilində bütün güzəşlərin nəzərə alındığını bildirib. Real sektorun dəstəklənməsinə gəldikdə bu məqsədlə büdcədə regionun sənaye inkişafı fonduna 100 milyon rublun, bundan əlavə kənd təsərrüfatı məhsullarının istehsalına, kənd təsərrüfatı texnikasının əldə olunmasına daha 100 milyon rublun ayrılacağını qeyd edib. Məktəblərdə 3 növbəli təhsil sisteminin ləğvinə 335 milyon rubl nəzərdə tutulur. Ümumilikdə gələn il Respublikada 9 məktəb istismara veriləcək. Dağıstan Konstitusiyasına dəyişikliyin yeridilməsi, təşkilatların əmlakına vergi qoyuluşu barədə Respublika qanununa dəyişikliyin yeridilməsi barədə qanun layihələri ikinci oxunuşda qəbul ediləcək. Sesiyada 2018-ci ildə Dağıstanda dövlət əmlakının özəlləşdirilməsi və 2019-2020-ci illərdə Respublikada dövlət əmlakı özəlləşdirilməsinin əsas istiqamətləri üzrə təxmini planın qəbulu da ehtimal olunur. Dağıstan hökumətində Respublika rəhbəri nəzdində Ağsaqqallar Şurasının növbəti müşavirəsində Nazirlər Kabineti sədrinin müavini vəzifəsini icra edən Həsən İdrisov və dövlət hakimiyyət orqanlarının rəhbərləri iştirak etmişlər. Gündəliyə kanalizasiya və su təchizatı sahəsində idarə etmə və əhalinin keyfiyyətli xidmətlə təmini məsələsi daxil idi. Dağıstan Respublika Prokurorluğunda keçmiş müşavirədə istihlakçı hüquqlarının müdafiəsi məsələsi diqqət mərkəzində durub. Avar Teatrı binasında xroniki obstruktiv ağciyər xəstəlikləri ilə mübarizə gününə həsr olunan Mən Rahat Nəfəs Alıram aksiyası çərçivəsində profilaktiki tədbir keçib. Tədbir Respublika Tibbi Profilaktika Mərkəzi tərəfindən təşkil edilmişdi. Rusiya Mədəniyyət Fondunun Dağıstan bölgəsində Naşi Nadejdi 18-ci regional gənc ifaçılar musiqili festivalı çərçivəsində konsert proqramı nümayiş etdirilir.
xalq vokalı və xalq musiqi alətlərində ifaçılıq müsabiqəsinin növbəti seçim turu keçib, son mərhələ dekabr ayının 4-də keçəcək. Siz xəbərlər buraxılışını dinlədiniz.